Hər kəsə mərhəb arkadaşlar, kanalıma hoş gəldiniz. Yepyeni bir video ilə qarşınızdayım. Arkadaşlar, bugün videomuzda başarılı və karizmatik oyuncumuz Can Yaman'dan yeni görüntülər gəldi. Mühtəşəm oyuncumuz Can Yaman'ın tatildən olan görüntülərini sizlər üçün Adin TV kanalımda video halində sunuyorum. Umarım bəyənirsiniz. Arkadaşlar, videomu bəyəndiysəniz kanalımı izləməyi və bildirim butonuna basmayı unutmayın. Hoşça kalın.